Mina qurbanlarının sayı artmaqda davam edir. Dünən və bugün Tərtərdə 2 nəfər minaya düşüb. Hər iki faktla bağlı Tərtər rayon prokurorluğu araşdırmalara başlayıb. İlk hadisə ötən gün axşam saatlarında Tərtərin Qızıloba kəndi ərazisində qeydə alınıb. Rayonun Qaradağlı kənd sakini 22 yaşlı Əlizadə Həsənəli minalardan təmizlənməmiş ərazidə malqara otaran zaman piyada əleyhinə minaya düşüb. O, ayağının xəsarət alıb. Partlayışdan zərər çəkən şəxsi polis əməkdaşları xəstəxanaya çatdırıblar. Bərdə rayon mərkəzi xəstəxanasına gətirilən şəxsin sol ayağı topuqdan aşağı amputasiya olunub. Xəstəyə partlayış travması, sağ aşağı tərəfin çox sayı qəpə yaralanması və sol aşağı ətrafın aşı balda oynanan səviyyəsinin travmatik amputasiyası diagnozu qoyulmuşdu və xəstə əməliyyatına hazırlığa başlanılmışdı. Xəstənin vəziyyəti ağır olaraq qiymətləndirilir. Digər hadisə isə bugün səhər saatlarında Tərtərin Həsənqaya kəndində Göyarx Otlaq sahəsi adlanan ərazidə qeyd alınıb. Keçmiş təmas xəttində minalardan təmizlənməmiş ərazidə malqara otararkən baş verən piyada əleyhinə mina partlayışı zamanı Tərtər rayonunun Umudlu kənd sakini 58 yaşlı Azər Məmmədov sol ayağından xəsarət alıb. Zərər çəkən şəxs Bərdə rayon müalicə diaqnostika mərkəzinə yerləşdirilib. Zərər çəkmişin sol ayağı baldır oynağı səviyyəsində amputasiya olunub. Diaqnozu sol aşağı ətrafın aşağı üçdə birinin travmatik amputasiyasıdır, topuq səviyyəsində. Xəstənin vəziyyəti orta ağır olaraq qiymətləndirilir. Tərtər rayon prokurorluğunun əməkdaşları hadisə yerinə baxış keçirib, zəruri istintaq hərəkətləri aparıb. Emin Babayev, Müşahidə Hidayətqızı, Space Xəbər, Tərtər.